Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və sallallahu və səlləm alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi ecməin. Əmmə bəd. Biz Əl-Əqidətul Vasidiyyə kitabını davam edirik. Müəllif rəhməhullah burada Allahın kitabından ayə zikr edir. Əuzu billahi minəşşeytanirracim. Vəlakin kerihallahum bi'asahum fəsəbbətahum. Tövbə surəsi 46-cı ayədə Allah deyir ki, Allah Teala onların cihada çıxmasını istəmədi. Kerihə, yəni nifrət elədi, yəni. Fəsəbbətahum, onları yəni ondan geyişdirdi. Buradakı Allah Subhanahu taala kimlərin çıxmağından söhbət edirdi? Münafiqlərin. Münafiqlər döyüşə çıxmaqlarını Allah Subhanahu taala onların döyüşə çıxmağını nə etdi? Kerihə, yəni kerih istəməmək, sevməməkdir. Sevməyin əksidir, yəni. Allah Subhanahu taala onların çıxışına nifrət elədi. Çünki onların çıxışında heç bir xeyir yox idi. Onlar ifsad edirlər, yəni münafiqlər fəsad törədirlər, islah eləmirlər. Onlar döyüşə həvəsləndirmirlər, əksinə müsəlmanları döyüşdən yayındırırlar. Çünki onlar möminlər kimi çıxmamışdılar. Münafiqlər döyüşə möminlər kimi çıxmamışlar. Möminlər hansılar ki, Allah yolunda cihada çıxırlar, Allahın kəlməsi uca olsun, Allahın dininə kömək etmək üçün. Onlar riya olaraq, göstərərək, və sum'atan eşitdirərək, öz mallarını qorumaq üçün, qanlarını qorumaq üçün, öz nəfslərini örtmək üçün onlar çıxırdılar. Cihada çıxırdılar, namaz qılırlar, münafiqlər yəni. Bu münafiqlərin etdikləri davranışlardır. Onlar cihada çıxardılar, namaza gəldilər, lakin bu əməllərinlə Allahın üzünü istəməzdilər, axirət diyarını istəməzdilər. Nə istəyərdilər bəs? İstəyərdilər ki, dünya məqsədləri yerinə yetsin deyə. Bu əməllər dünya məqsədləri yerinə yetsin deyə. Hansı ki, onların özlərinlə bağlı olan məsələlərdir, öz işlərinlə bağlı olan məsələlərdir. Allah-u Təbarək və Teala onların məqsədlərini Quran-ı Kərimdə bu ayələrdə, bir neçə ayələrdə bəyan eləmişdi. Hətta insan onları gördükdə və bilir ki, onlar münafiqdir. O vəsifləri oxuduqda, o sifətləri gördükdə bilir ki, bunlar münafiqdir. Dedi ki, Allah Azze və Celle Nəbi sallallahu aleyhi ve sellemə deyir ki, وَلَوْ نَشَأُ لَأَرَيْنَاكَهُمْ İstəsək onları sənə göstərərdik. Onları simalarından tanıyardın. Onları söz danışıqlarından tanıyardın. Yəni buradakı o müraciət ki var, kimlərədir? Yəni o münafiqlər ki, hansı ki yalan danışırlar, üzdə olmayan bir şeylərini içəridə gizlədirlər, yəni üzdə İslamı göstərirlər, daxilində küfürlərini gizlədirlər. Allah Subhanahu taala Bəqərə surəsinin əvvəlində də onların əməllərinin, xeyirlərinin pisliyinin bəyan edərək onları vəsf edir, münafiqləri vəsf edir. Və minən-nəsi men yəqulu əmənnə billahi. İnsanlardan bəziləri deyir ki, biz Allaha iman gətirdik və bil yevmil axir və axirət günə iman gətirdik. Və mə hum bimuminin. Allah təala deyir ki, onlar mömin deyillər. Onlar iman gətirməyiblər. İnsanlardan bəziləri, yəni münafiqlər. Burada münafiqlərdən söhbət gedir. Allah Subhanahu taala onlardan imanı nəfi edir. İmanın əslini nəfi edir. Biri var imanın kamilliyi, biri var əsli. Yəni ki, onlar iman gətirməyiblər heç. Münafiqlər. Onları ilgənc bir sifətlərlə nədir? Vəsf edir. Yəni, insanın xoşlamadığı bir sifətlərlə onları vəsf edir. Həmçinin deyir ki, يُخَادِعُونَ اللّٰهَ وَالَّذ۪ينَ آمَنُوا Onlar Allahı və iman gətirənləri alladırlar. وَمَا يَخْتَعُونَ إِلَّا أَنْفُسَهُمْ Onlar yalnız özlərini alladırlar. Yəni, onlar elə iddia edirlər ki, özlərində. Yəni, biz Allahı və möminləri alladırıq. Amma Allah təala deyir ki, onlar yalnız özlərini alladırlar. وَمَا يَشْعُرُونَ Hiss eləmirlər heç onda. Öz aləmlərində Allahı və möminləri alladırlar, amma hiss eləmirlər ki, onlar özlərini alladırlar. O yerə kimi ki, ayədə وَإِذَا خَلَوْا إِلَى شَيَاطِينِهِمْ Onlar şeytanlarınla tək qaldıqda, yəni o kafirlərlə tək qaldıqda deyirdilər ki, İnnə mə'akum, biz sizinləlik.
İnnəmə nəhnu müstəhziun. Yəni biz möminləri ələ salırıq. Yəni onların yanında olmağımız, onları ələ salmaqda, amma həqiqətdə sizinlərik. Belə deyirlər. Əuzubillah. Allah Teala nə deyir? Allahu yestehzi'u bihim və yamudduhum fi tuğyanihim ya'mahun. Allah Teala onlarla istehza edir. Yəni bu istehza sifəti Allah Subhanahu taalanın hər feilə qarşılıq olan sifətidir. Yəni Allah Subhanahu adlarından istehza edən deyil. Daha doğrusu sifətlərindən də elə deyil. Müqayyəd olan sifətdir. Yəni istehza edənə qarşı istehza edir. Amma müstəqil olaraq istehza edən deyil. Allah Teala onlarla istehza edir və onları öz tuğyanlarının içində tərk edib ki, onlar heyrətdə qalsınlar. Yəni münafiqlər heyrətdədirlər. Quran-ı Kərimdə münafiqlərin sifətləri barəsində olan ayələr çoxdur. Necə ki, Tövbə surəsində də gəlmişdi. Biz onu oxuyuruq, onlardan bəzilərini oxuyuruq, onların sifətlərini. Allah Subhanahu taala onları zikr edəndə sifətlərini deyir. İzə cəəkəl münafiqun. Əl-Mü'minun surəsində münafiqlər sənin yanına gəldikdə, yəni hər səfər gəldikdə. Məsələn, Quranda bu ayələr çoxdur. Münafiqlərin əməlinin və onların gedəcəyi yer, onların cəzası, hətta əsli kafirlərdən belə şiddətlidir onların cəzası. Yahudi xristiyanlardan belə əzabı şiddətlidir münafiqlərin. İnnəl münafiqinə fiddərkil əsvəli minən-nar. Münafiqlər cəhənnəmin ən dibindədirlər. Dərkil əsvəl. Ən aşağı dibindədirlər. Cəhənnəmin ən aşağı dibindədirlər. Və lən tecidə ləhum nasira. Onlara heç bir köməkçi tapanmarsan. Hətta Yahudi xristiyanlardan da dəhşətlidirlər onlar. Yəni insan heç vaxtı münafiqliyi, nifaqı, ikiyüzlülüyü uzaq görməməlidir. Deməməlidir ki, əşki məndə yoxdur, mən olmaya bilərəm və heç vaxtı. Çünki Muhammed s.ə.v-in sahabələri, onlar özləri üçün nifaqdan qorxardılar, ikiyüzlülükdən qorxardılar. Yəni, qorxardılar, amma onlar ondan uzaq idilər. Uzaq olduqları halda belə nədir? Qorxardılar. Necə ki, İbn Əbi Muleykə deyir ki, rahməhullah, Ən-Nəbi s.ə.v-in sahabələr, 30 sahabəsindən görüşdüm deyir. Gördüm onları. Onlar hər biri özü üçün nifaqdan qorxurdu. İkiyüzlülükdən qorxurdu yəni. Lakin onların qəlbi xaşyə ilə, xovfla dolmuşdu ki, birdən əməllərində bir münafiqlik əməli olar, nifaq əməli olar. Elə bir əməl, elə bir söz üzə çıxardarlar ki, yaxşı olsa belə, üzə çıxardarlar, amma batinlərində başqa bir şey olar. Zahirdə yaxşı əməl, yaxşı söz deyə bilər insan, amma qorxardılar ki, birdən batindəki başqa bir şey ola bilər, əksi ola bilər. Ona görə də onların bəzi Hüzeyfə radiyallahu anhuya sual verirlər. Hansı ki, Hüzeyfə Peyğəmbər s.ə.v-in sir sahibi idi də, siri saxlayan idi, bilirsiniz. Münafiqlər barəsində soruşanda ola deyir ki, Hüzeyfiyə yəni, deyir ki, məni deyir, zikr elədi Peyğəmbər s.ə.v. Mən deyifdim ya, münafiqlərin içində mənim adım vardı mı? Özündən qorxaraq soruşur. Yəni, kim bu sual verir? Ömər radiyallahu anh soruşur bunu. Ki, Allah'ın Rasulü mənə şey deyifdimi? Hansı ki, şəhidlərdən bir şəhiddir o. Yəni, Peyğəmbər Allah subhanahu ta'ala cənnətlə onu müjdəliyibdir. Buna baxmayaraq yenə də münafiqlikdən qorxardı ki, birdən nifaqa düşər. O da qalsın ki, onlardan sonra bu fəzilətli kəslərdən sonra gələn nəsillər, sahabələrdən sonra gələn kəslər. Yəni, vacibdir ki, hər bir fərd özü üçün qorxsun. Hər birimiz. Hər bir fərdə lazımdır ki, qorxsun ki, yəni bu insan ikiyüzlülüyə düşər. İçində başqa şey olar, üzdə başqa şey olar. Sahabələr əgər cənnətlə müjdələnənlər ondan qorxmuşdularsa, biz vəhşə qorxmalıyıq. Çox ehtiyatlı olmalıyıq. Ki, birdən münafiqlərin bir misalından bir misala düşərik. Əuzubillah. Onlardan münafiqlərə oxşayarıq bununla da. Münafiqlərə oxşamaq qad yakunu fi umurin kəmən yuridunə
İqal fəsad fil ard. Məsələn, münafiqlərə oxşatma, münafiqlər nə istəyirlər? Yer üzündə fəsad törənməsini istəyirlər də. Ola bilsin ki, insan işlərdən bir işi nədir? Yer üzündə fəsad törətmək. Sən yer üzündə fəsad törədərsən, münafiqlərin sifəti vardır, məsəl üçün. Baxmayaraq ki, münafiqlər onu üzə çıxartmırdılar. Yer üzündə fəsad törətməklərini üzə çıxartmırdılar. Nə edirdilər? Gizlin bir şəkildə onu edirdilər. Elə ki, öz aralarında olurdular, onu üzə çıxardılar. Amma ümumi müsəlmanlarla bir yerdə olduqda, onlar öz hallarının xeyir olan şeyləri üzə çıxardardılar. Şər isə, fəsad isə o vaxt üzə çıxardardılar ki, onlara fürsət düşdükdə. Ki, yəni, əmin olurdular ki, bunları kim bilməyəcək, şeyləməcək, bu şəri, fəsadı üzə çıxardırdılar. وَهُمْ مَعَ ذَلِكَ يُخَطِّطُونَ لِقَاءِ الْفَسَادِ فِي الْأَرْضِ. Yəni, buna baxmayaraq, bunlar nə edirlər? Bütün hallarda planlar cızırlar ki, həmişə yer üzündə fəsad törədilsin və müsəlmanlara, müsəlman kişilərə, qadınlara, müsəlmanların başçılarına zərərlər gəlsin. Münafiqlər həmişə bunu istəyirlər. Ki, həmişə müsəlmanlar üçün şər istəyirlər. Bu, münafiqlərin sifətləridir. Kim belə edərsə də, bu onlara oxşuyur. Hətta müsəlmanlardan kim bu əməl edərsə də, münafiqlərə oxşarlıq var onda. فكل تخطيط للفساد والإفساد والإلحاق الضرر بهؤلاء بولاة الأمور المسلمين وعامة المسلمين فهو تشبه بأهل النفاق. O planlar ki var, cızılır, çəkilir, fəsad törətmək üçün və müsəlmanların başçılarına, ümumi müsəlmanlara zərərin çatması, toxunmasını istəyirlər. Bu nifaq əhlinə oxşarlıqdır. Lidə vəcəbəl hazru min tanzimat-ı sirriyyəti. Bunun üçün də gizli nizam ki qurulları, bəzilər dövlət içində dövlətlər qurullara, onlardan çəkinmək lazımdır. Bunu ən çox edən xavariclər və ixvanlardırlar, dövlət içində dövlət quranlardırlar. Bunlardan çəkinmək, onlarla bir yerdə iştirak eləmək lazım deyil, onların iştirak elədikləri yerdə şəriklik olmaq olmaz. Başa düşürsünüz nə? Dövlət içində dövlət qurmaq. Yəni, belə bir şeylər nə o cəmaatın yanında olmaq lazımdır, nə olan şərikli olmaq lazımdır, onlarla heç bir şey olmaz. Və yaxud da ki, görürsən ki, cəmaatı nə edirlər? Qaldırırlar bu şeyə, həvəsləndirirlər bu şeyə. Bu kəslər də həmin sinifdəndirlər. Bunların heç biri caiz deyil. Müminin zahiri də, batini də birdir. Sən burada nəsənsə, çöldə də elə olmalısan. Yəni. Zahirin də, batinin də biri olmalıdır sənin. Mömin cəmaatın içində dediyi sözü də, aşkarda dediyi sözü də ikisi də birdir, yəni. İllə fişə eləcək, yalnız o şey ki, imkanı yoxdur onu deməyə, ona qadir deyil. Allah Teala da bir nəfsi gücü çatmadığından artıq şey yükləməz. Yəni, gücün çatmır demək elə şey vardır ki, deyə bilmirsən ki, Allah Teala bir gücü, nəfsin gücü çatmadığından artıq nədir? Onu yükləməz. Burada bir münafiqliyin bir münasib olaraq, yəni zikrindən danışmaq istəyir ki, münafiqlik iki qismə bölünür. Nifaqlıq iki qismə bölünür. Birinci, etiqadi nifaqlıq var. İkincisi, əməli nifaqlıq. Etiqad. Nifaqlıq bizdə ikiyüzlülük, yəni belə deyək. Etiqadı var və əməli var. Onların arasında olan fərq, etiqadı odur ki, İslamdan çıxarır insanı. Yəni, insan etiqadında münafiqdirsə, daxilində küfrü gizlədir, zahirdə İslamı çıxardırsa da, bu kəs İslamdan çıxır. Necə ki, qabaqda keçmişdir. Ən şərli yaradılışlardır. Münafiqlər ən şərli yaradılışlardır. Onların zərərinin çoxluğu və ixvəu mə yəbitunə minəş-şurur lil-İslam vəl-müslimin, müsəlmanlar üçün, İslam üçün şərlərdən nələri gizlədiblər, onun çoxluğu. Ona görə bu kəslərin heç birinin payı yoxdur bağışlanmaqda. Yəni, münafiqlər bağışlanmırlar. Ölürlər, cəhənnəmin ən dibinə düşürlər. Tövbə edərsən heç. Allahla öz arasında, yəni zahirdə onsa İslamı vardır. Amma ölərlərsə cəhənnəmin ən dibində olan kəslərdirlər, elə ölərlərsə də. Çünki onlar rəhmət və bağışlanma səbəblərini gətirməyiblər. Ona görə də bağışlanmağa və rəhmətə haqlı deyirlər.
Allah Teala deyir ki: "Və rəhməti vəsiət kullə şey." Rəhmətim hər şeyi əhatə edibdir. Və səəktubuhə lillezine yettəqun. Amma kimlər üçün yazacaqdır? Qorxanlar üçün, müttəqilər üçün Allah Teala onu yazacaqdır. Amma münafiqlər isə müttəqilərdən deyil, bəllidir məsələ yəni. Əksinə onlar yer üzündə fəsad törədənlərdirlər. İkinci növ isə əməli nifaqdır. Bu etiqadıdır. Əməli nifaq böyük günahlardandır. Peyğəmbər sallallahu əleyhi və səlləm onu zikr edəndə öz sözündə deyir ki, münafiqliyin əlaməti üçdür. Danışanda yalan danışar, vəd verəndə müxalif çıxar, ona bir əmanət verildikdə xəyanət edər. Və izə tu'minə xanə. Əmanətin xəyanət. 3. Başqa bir rivayətdə əlavə olaraq gəlir ki, və izə xasamə fəcərə. Spor elədikdə özündən çıxar. Birindən sporu özündən çıxdı özündən. Başqa rivayətdə gəlir ki, və izə əhədə qadara. Əhd verdikdə xəyanət edər. Pozar. Qadirə yəni əhdini pozar. Bu əlamətin münafiqliyin nədir? Əlamətlərdir. Yəni münafiqliyin xislətlərindəndir. Yəni bu 5 xislətdir ki, mən vaqa fi vahidatin minhə, kim bundan birinə düşərsə də və ya hamısına düşərsə də, və ləuzu billah, o əməli münafiqliyə düşmüş olar. O da böyük günah eləməkdir. Böyük günahlardan bir günahdır. Yəni onun sahibi üçün qorxulur ki, birdən o əməli nifaq onu etiqadi nifaqa aparar. Bu növdə sahibi kafir olmur, yalnız halallaşdırarsa da, onu halal görərsə də. Allah Subhanahu taalanın kitabında, Rasulullah sallallahu əleyhi və səlləm sünnəsində gələn dəlilləri yalanlayarsa da, bu halda kafir olur. Əhədə və qadərə və qalə həzə halal, yəni əhd verir, sonra yalan danışır, hilə qurur, sonra deyir ki, bu halaldır, Quranı yalanlayır. Yəni Allah yəqul, ya eyyuhəl-ləzine əmənu əvfu bil-uqud. Çünki Allah Teala deyir ki, ey iman gətirənlər, əhdlərinizi yerinə yetirin. Bu da əhdi neyi? Pozur, əhdi pozur, halallaşdırır əhdi pozmağı. Euzubillah. Allahın ayəsinə neyir? Zid əməl edir və halallaşdırır. Allah Teala başqa ayədə deyir ki, və əvfu bi əhdillahi izə əhədtum. Əhd bağladıqda Allahın əhdini yerinə yetirin. Və lə tənqudul əymənə bə'də təvkidihə. Yəni, o əhd ki, o ant ki, bağlayırsınız, onu təkid elədikdən sonra onu pozmayın. Başqa ayədə Allah deyir ki, və əvfu bil əhdi innəl əhdə kənə məsulə. Yəni, əhdi yerinə yetirin, həqiqətən əhd soruşulacaqdır. Yəni, o barədə insan soruşulacaqdır əhd barəsində. Fəizə qalə nəqdul uhud yəcuz, əgər desə ki, əhdi pozmaq caizdir, halaldır, buna oxşar. Və nəhvə zəlikə vuyyinə ləhul hukmu şər'i. Həmin kəsə şəri hökm bəyan olunur. Şeyx Zeyd deyir ki, rəhməllah ki, həmin kəsə şəri hökm bəyan olunur. Əgər qayıtmazsa da fə illəm yarci ilə dairətil İslam, yəni İslam dairəsinə qayıtmazsa da, söz dedi, düzdürmü? Qayıtmazsa da bu halda Quranı, sünnəni yalanlamaqla İslamdan çıxmış sayılır. Amma bəyandan sonradır. Çünki əməli nifaqdır da bu. Əməli nifaq deyir ki, əhdi pozmaq halaldır. Olubsa bilməyə də bilər də, amma münafiqlərin əməli də bu. Kimin əməlidir? Münafiqlərin əməlidir. وإذا كان الأمر كذلك فالحذر الحذر من الكذب في الحديث سواء حديث يتعلق بأحكام الشرع أو حديث يتعلق بأمور الدنيا. Əgər yalan münafiqlərin sifətlərindənsə, bu iş belə olduqda yalan danışmaqdan ehtiyatlı olmalıq lazımdır. İstər məsələ şəri əhkamlarına bağlı olsun, istərsə dünya məsələlərindən bağlı olsun. Bütün hallarda yalan danışmaq olmaz. Yəni bir kəsə də icazəli deyil ki, şəriətin gətirdiyi dəlilləri istisnasız yalanlasın. Yəni heç kimə icazəli deyil bu. Və huwa an yakzib ar-raculu ala imraatihi li-istislahiha. Və zəlika fi hududin la ala sabil tahawur wal-mumarasat lil-kazib fi kulli hal min al-ahval. Məsəl üçün şəriət icazə veribdi şeyi. Şəriətin icazə gətirdiyi bir şey vardı ki, bir kişi öz qadınına yalan danışa bilər. Vəziyyəti düzəltmək üçün. Problem yaranıb, ortada şeylər var, məsləhət var, müəyyən həddə kimi
icazəlidir. Amma yoxsa elə dayanmadan arabada yalan danışım icazəli deyil. Məqamlar var. Müəyyən məqamlarda vəziyyəti düzəltmək üçün, vəziyyətdən çıxmaq üçün insan öz qadınına nəysə yalan danışa bilər. Amma bütün hallarda isə yalan danışım zərərləri vurumunu olmur axı. Olmaz. Çünki danışdığın yalanlar ona zərər gətirəcəkdir. Bu halda olmaz. Görürsən ki, mübahlığından iş çıxır, hara gedir? Olur haram. Və yaxud da ki, bir kişi müsəlmanların arasını islah eləmək istəyir. İki ümmətin arasını islah eləmək istəyir. Ki, onlar arasında yer üzündə fəsad olmasın deyə bunu istəyir. Yaxşı. لِأَلَّا يَقَعَ فَسَادٌ فِي الْأَرْضِ مِنْ قَتْلٍ أَوْ تَقَاطُعٍ أَوْ غَيْرِ ذَلِكَ. Yer üzündə qətl olmasın, əlaqələr kəsilməsin. Bu səbəbdən istəyir ki, islah eləsin. Yəni yalan danışır, xeyir söyləyir amma. Yalanda xeyir danışır. Niyyəti xeyirdir. Məsələn, bu icazəlidir, şəriətin icazə verdiyidir. Bu problem deyil. Həmçinin döyüşdə şəriət icazə verib döyüş vaxtı yalan danışmaq düşmənə qarşı. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əl-harb döyüş hiylədir." Yəni düşmənə qarşı yalan danışmaq olar yəni. Yəni orada söhbət kimdən gedir? Mücahidlərdən gedir. Ola bilsin əsir də düşə bilər, ola bilsin yalandan seviyədə məlumat da verə bilər ki, qarşı tərəf eşitsin, taktikanı dəyişsinə hiylə olaraq yalan danışa bilər. Deyir ki, məsələn bu istiqamətdə, cənub istiqamətinə gedəcək, misal üçün. Deyir ki, gedirik qərb istiqamətinə, məsəl üçün. O da seviyədə eşidirlər, bilir ki, eşidir, yalan deyir, amma gedir cənub. Döyüşdə icazəlidir. Yalan danışdı, hə, amma şəriət onu icazə veribdir, yəni. Elhamdülillah. Yəni, bu icazəlidir ki, döyüşdə olanlara, mücahidlərə icazəlidir ki, onlar çalışsınlar, zalim olan, həddi aşan o müşriklərini anlatmağı, hansılar ki, İslam'a və əhlinə zərər vurmaq istəyirlər. Peyğəmbər s.ə.v döyüşə çıxmaq istədikdə bu tövriyyəni edərdi ki, həmin o kafirləri anlatsın deyə. Yəni, döyüş məsəl üçün deyək ki, döyüşə çıxmaq istəyirdi, getmək istəyir, məsəl üçün, cənuba işarəni göstərirdi ki, məsəl üçün, şərqə tərəf. Gedib Furanın bu tərəfdən gedərdilər, başqa istiqamətlə. Bir gün döyüşə gedəndə müşriklərdən yolda biri olur, kör olur, oturur, bir ərazidən keçəndə soruşur ki, siz kimsiniz? Kördür. Deyir, daha doğrusu siz hardansınız? O da deyir ki, biz Sudanıq. Minəlmə yəni nüsfədən əmələ gəlmişik də. Deyir, Sudana, o da deyir, haran Sudanı? Sudan da dövlətlər, yerlər zadır. Ona kimdə çıxır gedir, bu fikirləşəndə kim çıxır gedir. Ona desəydi, o məlumat ötürəcəkdi ki, bəlkə də elə kəşfiyyatlı qoyublar ora məzəlcə. Deyir, Sudanıq, minəlmə, deyir, haran Sudandandır. Yaxşı. Amma əhdlərə gəldikdə, insan əhd bağlayır, məsələn, bu caiz deyil yalan danışmaq. Əhd bağladın, qardaş, yalan danışmamasın. Hətta döyüşdə olsa belə. Döyüşdə əhdlər bağlandır, o döyüşlər dayandırılır. Bu halda yahudilər kimi eləmək olmaz. Yahudilər həmişə əhdi pozurlar. Hətta ən yaxın vaxtda belə Fələstindən əhd bağladılar, döyüş dayandırsınlar, gəlib pozdular. Onlar ömür boyu elə olurlar yahudilər. Əgər bir dövlət, müsəlman, İslam dövləti bu əhdi verərsə də, yəni İslamı təmsil edən bir dövlət, lazımdır ki, neyləsinlər? O kafir dövlətindən bağladıqları əhdi qoruyub saxlasınlar. Pozmasınlar, hədd aşmasınlar. Yaxşı. Yəni, lazımdır yerinə yetirsin. Yəni, burada təbii ki, bunu bağlayan dövlət başçıları olur, cəmaət ona tabi olmalıdır, yəni pozulmamalıdır. Bütün hallarda bu bəlli məsələdir. Açıq aydın, kafirlərdən əhdi pozmağa bir şey gəlməyənə kimi onu sən pozmamalısan. Kafirlər pozsun. Sən müsəlman kimi onu pozmamalısan. Şərait yarada bilərsən, pozsunlar. O başqa şeydir. Sən eləmədən şərait yarada bilə, istəyərsən. Onlar pozandan sonra sən istədiyini, gücün zadın olandan sonra onu edə bilərsən. وَإِمَّ تَخَافَنَّ مِنْ قَوْمٍ خِيَانَةً فَنْبِذْ إِلَيْهِمْ عَلَى سَوَى. Bir dənə də hal vardır ki, bir qövmdən xəyanətindən qorxarsansa da, necə ki Allah Teala Ənfəl surəsində də deyir, bir qövmün xəyanətindən qorxarsansa da, onlara açıq, aydın onu elan edəcəklər.
Ha, məsələn, əhd bağlayıbsan və sənə məlumat çatır ki, bunlar əhdi pozacaqlar, xəyanət edəcəklər. Kəşfiyyatda məlumat çatdırıb ki, bunlar plan qururlar, hücum edəcək, döyüş olacaq. Sən onu, o əhdi pozan, açıq elan elə. Yəni, hiylə ilə eləməklə, qəflətən hücum eləməklə. Qoy bilsinlər ki, pozuldu, onlar da hazır olsunlar. Ki, yəni bilsinlər ki, sən də hazırsan. Bu şeydən qorxsan, bu açıq aydında onu pozursan, istəmirəm səndən əhd. Amma əhd bağlayım, sonra isə gəlim sənə hücum edeyim, sən rahatsan, arxayınsan, sənin bunun belə olmaz. Dinimiz bunu qadağan edir. Onlara açıq aydın özümüzlə onlar arasında döyüşün olduğunu elan edirik. Budur, İslam budur. Elhamdülillah, müsəlmanların əxlaqı budur. İslam əhlində i'tidə yoxdur, yəni həddi aşmaq yoxdur. Yəni görürsən ki, bu müasir vaxtlarda da bu şeylər baş verir. Kimsə özünü gedir partladır və yaxud da gizli intizam özlərindən qururlar. Silahlar hazırlayırlar. Görürsən, müsəlman dövlətinin içində də. Və bununla da həddi aşırlar. Yəni, İslam dövlətində əminlikdə olan kəslər var. Zimmilər var, əhd bağlayaraq girən kəslər vardır, müstəmən var. Mən deyirəm, məsələn, gəl sən narahat olma, sən mənim himayəmdəsən, məsələn. Görürsən ki, bəziləri, o azğın firqələr, o kəsləri öldürürlər. Hansı ki, Peyğəmbər s.ə.v onları öldürən kəslər deyir ki, cənnətin iyisini duymayacaqlar. O kəslər. Bu, İslam əxlaqına, müsəlmanların əxlaqına yaraşmayan bir əməllərdir. Görürsən ki, bunu bəziləri edir. Zimmini də, muahədi də öldürürlər. Təbii ki, Allahın dinində olan cahilliklərinin səbəbindəndir bu. Həmin kəslər dində cahildirlər, bilmirlər, düşüblər hansı bir təsirə. Ona görə də bu əməllər edirlər. Elimsizlikdən cahilliyi elmin üzərinə seçiblər, ona görə də bu hala düşüblər onlar. Alimlərə nifrət ediblər, alimlərə dillərini uzadırlar. Baxsan, elə pis sözlər deyirlər ki, o xavariclər alimlərə, saray alimləri və yaxud da ona başqa, hətta açıq söyüşlərlə belə onları söyürlər. Alimlərin haqlarına girirlər, hansı şəriət alimlərindən söhbət gedir də burada. Ki, onlar Allahın kitabını, Rasulullah s.ə.v sünnəsini başa düşüblər düzgün bir şəkildə. O kəsləri qulub edərək söyürlər. Saray alimləri, sultan alimləri deyirlər onlara. Qusur alimləri, buna oxşar adlar qoşulur. Şək yoxdur ki, bu bidətin və azğınlığın əhlinin əlamətidir. Yəni, bidət və azğınlıq əhlinin əlamətləridir bunlar. Görürsən ki, alimlərə ləqəblər qoşurlar. Bunu bilsən, bil ki, o kəslər bidət əhlidir. Kimlər ki, alimlərə dil uzadır, əhl-i-sünnə alimlərinə, bil ki, şəkk eləmədən həmin kəs bidət əhlidir. Necə ki, sələf də, rəhməhumullah, belə demişdi ki, bidət əhlinin əlamətindəndir ki, əl-vaqiyyətü fil-uləmə, o alimlərə dil uzatmaları, alimlərin barəsində danışmaları, pis danışmaları, bu bidət əhlinin əlamətlərindəndir. Və izə qilə lühumul uləmə məsmumə, o vaxt ki, deyilir ki, alimlərin əti zəhərlidir. فالمراد بهم العلماء بشرع الله العاملون به على مراد الله ونهي رسول الله sallallahu aleyhi ve sellem. Burada alimlər dedikdə, o əhti zəhərli olan alimlər Allahın şəriətini bilən və ona əməl edən, Allah Taala'nın istədiyi şəkildə, Allah Taala'nın istədiyi muradla əməl edirlər onu. Rasulullah sallallahu qadağan elədiyi muradla əməl edirlər. ولا يجوز أن يستدل بهذه العبارة وهذه الحكمة على من يردون على أهل البدع بدعهم وضلالتهم التي نشروها في مجتمعات المسلمين وأعلنوها وتعصبوا لها وروجوها. لا يجوز لأحد أن يستدل على من يرد على أهل الأخطاء والبدع التي تضر مجتمعات المسلمين وتسيء إلى الإسلام لأنه كامل لا يحتاج إلى أمر محدث. Yəni o alimlər ki, ətləri zəhərlidir, yəni caiz deyil ki, sən bu cümləni onlar barəsində işlədərsən. Hansı ki, əhli bidələrə rəddiyələr verirlər, azğın əhlinə rəddiyələr verirlər. O azğınlar ki, var müsəlmanların içində
o azınlıqlarını yayırlar, onu üzə çıxardırlar, təəssübkeşlik edirlər. Yəni caiz deyil ki, onlara rədd verən alimləri sən bu sözləri deyəsən. Söyərsən onları, saray alimləri deyəsən, sultan alimləri deyəsən. İcazəli deyil. Ki, yəni bu nə var bu bidət əhlilərinə rəddiyələr verib, onların xatalarını üzə çıxardıb, sən də onları neyirsən? Bu adlarla çağırırsan. Yəni bidət əhli İslama pislik gətirən, cəmiyyətə pislik zərər vuran insanlardılar onlar hamısı. İslam isə kamildir, ehtiyacı yoxdur yeniliyə, onlar yeniliklər gətirirlər. فإن قولهم لحوم العلماء مسمومة يريدون المبتدعين. Huwa qavlun batil. Bəzi görsən bidətçilər də bunu deyirlər ki, alimlərin əti zəhərlidir, qəsd edirlər öz alimlərini. Öz alimlərini qəsd edirlər. Yəni onlara heç nə demək olmaz. Bidətlərini yayırlar şeylər. Deyir, bunlar bununla deyir öz bidətçiləri qəsd edirlər. Təbii ki, bu da batil bir qövldür. Dəlili yerində gətirmirlər. Sözü yerində gətirmirlər. Bidət əhlinin alimlərinə deyilən ki, ətləri zəhərlidir. Necə müsəlmanların içində fəsad törədirlər, müsəlmanların içində bidətlər yayırlar, yeniliklər gətirirlər, sonra sən onlar barəsində danışanda deyirlər, ətləri zəhərlidir, danışma gələn. Olmur. Sən misalı düzgün yerində gətirmirlər onlar. Bəl huvə tadlilun və məkrun minhum binnəs. Əksinə o insanları azdırmaq və hilə etməkdir insanlara onlardan. Fəl-muradu bi ənə luhamel uləmə məsmumə lə yəcuz ən təntəhikə humul uləmə bi şər'illəh. Əl-alimuna bihi vəl-amiluna bihi və-də'una ileyhi alə nurin minallahi azza və cəllə. Amma o alimlər ki, deyiləndə ki, ətləri zəhərlidir, Allahın şəriətini bilən, ona əməl edən, ona Allahdan olan bir nur tərəfindən, Allahdan olan bir nurla dəvət edə alimlər qəsd olunur ki, onların əti zəhərlidir. Və şəhidu min hədən nifaq, yəni buradan bu nifaqlıqdan əsas şahidlik haradır? Nifaq iki qismə bölünür. Etiqadı, əməli böyük günahlardandır. Yalan danışmaq, danışdıqda əhddən sonra əhdi pozmaq, spor etdikdə özündən çıxmaq, vədə müxalif çıxmaq. Bunlar hamısı nədir? Müsəlmanlardan ümumi olaraq uzaq olan bir şeydir, əsl olaraq da. Müsəlman belə olmamalıdır, yəni. Və xüsusən də elm tələbələri. Xüsusən də nədir? Elm tələbələri. Və lə yəstə'milunə fiyhə aydan tariqati məzih. Hətta bu şeyləri zarafat yolundan belə istifadə eləmirlər. Yəni elm tələbələri xüsusi olaraq bu yalan olan şeylər zadır. Yəkdibunə fəyəqul əmzəhu lə yəcuz. Yalan danışır, sonra deyir ki, hər şey zarafat edirəm, bu caiz deyil. Yalan danışır, deyir, hər şey zarafat edirəm. Olmaz, caiz deyil bu. Və yuaddu və yuxlifu bi ixtiyarihi lə yəcuz. Və həkəzəl İslam. Aqvaluhu və amaluhu cəlilə və fadilə fiyhəl həyətü tayyibətul mübarəkə və fiyhə səadətü dünya vəl bərzəx vəl-əxirə. Yəni, bax, İslam belədir. İslam yalan danışmağı da və əhdə müxalif olmağı da, insandan spor elədikdə özündən çıxmağı da bunları qadağ edir. İslam yaxşı sözlər, yaxşı əməllər, İslamda olan sözlər də, əməllər də hamısı ucadır, fəzilətlidir. Orada mübarək, yaxşı həyat vardır, dünyada da xoşbəxtçilik var, bərzəxdə də, axirətdə də. İnsana lazımdır ki, İslam dinini öyrənib ondan möhkəm yapışsın. İslamın şəni hamısı gözəldir. Usulu da, furusu da, bütün haqları da, bütün fəzilətləri də, bütün yaxşılıqlar hamısı nədir? Kamildir. لأن في ذلك الحياة الطيبة المباركة ورد الله تبارك وتعالى. Çünki orada mübarək, yaxşı həyat vardır, Allahdan olan bir razılıq vardır. Gələn səfər davam edərik. Allah təala istərəm ki, bizlərə faydalar diləsin.